Yalan ben. Şaka da var. Arkadaş bırakın. Baba körden gönül şu an. Ben yukarı düşen tüytü var. Kızın ne kadar götü tüytü oraya. Sudan, sudan. 86 yaşlı Sumqayıt sakini 2 aya yaxındır hər yağış yağanda evdəki qabların hamısını döşəməyə düzür ki, aşağıdakı qonşunun evinə su damlasın. Sumqayıtda dam örtükləri dəyişdiriləndən bəri evin üstü açıq qalıb. Yağan yağışlar 86 yaşlı sakinin evinə damır. Mənim evimiz söhdülər, var idi, şifir var idi qəşəm, süper şifir. Söhdülər, bir ay 10 gün hələ düzəlmir. Taxta gəlir, dəmir yoxdur, dəmir gəlir, mismar yoxdur, mismar gəlir, simet yoxdur. 17-ci mikrorayonda yaşayan sakin hər dəfə evini su basanda Sumqayıt şəhər icra hakimiyyətinə gedir. Orada problemini dinləyib, yenə daman evinə yola salırlar. Oradan gedib Fərəc oğla dedim, düzələ, haçan düzələ, niyə yalan informasiya versin, qadan alın, niyə yalanıdır? Famil Yusubov deyir ki, evinin üstünü vurmaq üçün usta tapmır. Damı quraşdıran ustalar onlara pul verilmədiyini deyərək iş görməkdən imtina edirlər. Material yox, pul da vermirlər. Bapsaq. Materyal yoxdur, pul da vermir, fələdiyə materyal işləyəcəm. Sumqayıtda binaların dam örtüklərinin dəyişdirilməsi üçün 3 ay aralıqla 2 sərəncam imzalanıb. Ölkə başçısı İlham Əliyevin 2015-ci ilin 15 dekabrında imzaladığı sərəncamla Sumqayıtdakı 100 binada dam örtüklərinin dəyişdirilməsi üçün Prezidentin Ehtiyat Fondundan 5 milyon manat ayrılıb. Bu il 3 martda eyni məqsədlə Prezidentin Ehtiyat Fondundan Sumqayıta 6,5 milyon manat sərf olunub. Toplam 11 milyon yarım manat vəsait sərf olunan təmiri hansı şirkətin gördüyünü, fəhlələrə nəyə görə pul verilmədiyini, vətəndaşın 2 aya yaxındır niyə su içində yaşadığının izahını Sumqayıt şəhər icra hakimiyyəti vermədi. Söhdülər ki, iş verir, tədəni qoyunur, göyə prezident əmri verir, hamısı eyni olmalı, qırmızı rəngdə. Bura, zadı var, spor kompleks, burada gəl gönlü belə. Baxılır, aha, ana. Sumqayıt Şəhər Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin rəisi Rahim Mustafayev şikayətçinin problemi ilə maraqlanacağını bildirib. Onunla bağlı bütün binalarda hal-hazırda iş gedir. Dam örtüklərdə vurulur. 86 yaşlı sakin isə hər yağış yağanda ağladığını deyir. Plonka çəkmişəm, başıma orada otu bağlayıram.